Bu payız gecəsi boş küçələri gəzirəm, kimsəsiz bir uşaq kimi. Sənə zəng vurmağa gecişir əlim. Sənə bir qəfil zəng, şapalaq kimi. Bir zəng çoxdandır ki yadından çıxan o sevgi dolusu illərdən sənə. Bir vaxt saçlarına 100 sığal çəkən, səni əzizləyən əllərdən sənə. Sənsiz o əllər də indi yetimdir. Bu payız gecəsi ay işığında. Gəzir ciblərimi o əllər indi bir iki qəpiklik axtarışında. Tapdım. Yavaş-yavaş yığdım nömrəni. Əvvəli 5 idi, axırı 2. Səsin səksəndirdi qəflətən məni. Alo, eşidirəm. Alo, kimdir, kim? Nə deyim? Sənin üçün mən kiməm axı? Köhnə sevgili mi? Köhnə tanış mı? Ömrün bir ötəri səhvi, günahı, bir şirin yuxu mu? Ya aldanış mı? Daha o yuxudan ayılmısan sən. Daha bu zəngimə nə ehtiyac var? Gör sənin dərdindən nə qədər ölən, gör sənin sevginə nə qədər ac var. Eşitdim səsini, mənə bəsdir, bəs. Bağışla bu dəli istəyimi də. Bir kəlmə demədən dinməz, söyləməz, astım telefonun dəstəyini də. Yenə tək gəzirəm boş küçələri. Qapıdan qovulmuş bir qonaq kimi. Yenə zəng vurmağa gecişir əlim. Sənə bir qəfil zəng, şapalaq kimi.